Taksi fəaliyyəti göstərirəm. Bakı şəhərində çalışıram, kirayədə oluram. Özüm üçün istədim Toyota Prius avtomobil almaq istəyirdim. Dələduza rast gəldim. Turbo az elanları saytından, yəni bir elan oxudum. Vardasa mənim elə bil ki imkanıma uyğun olduğu üçün mən müraciət oradan əlaqə telefonu götürdüm nömrəsi. Və oradan tanışlıq yarandı, iç tanışlıq oradan yarandı. Rəhmanov Valeh vəfalı oğlu orada Premium Cars bizə dəqiqə Premium Cars adlı şirkət adı ilə bağlı, yəni ilk alqı-satqı, avtomobil alqı-satqı şirkətinə rast gəldim. Və oradan yaranan tanışlıqla mən elə bir əlaqə saxladım. Rəhmanov Valeh vəfalı oğlu məni Premium Cars avtomobil satış, alış-satışı şirkətinə, öz ofisinə dəvət elədi. Getdim orada Valehlə söhbətimizi elədik. Yəni, hər şey qanunu yolla olacağını mənə söz verdi. Əminliklə, yəni, məni tam arxeyn etdi. Dedi ki, narahat olma, ədliyənin qeydiyyatından keçmiş. Rəsmi qaydada dedi, mənim özümün möhürüm, hal-hazırda bax bu möhür də üstündə. Yəni, dedim, mən elə-belə fırıldaqçı, yəni dələduz deyiləm. Bu sözlərlə, bu ifadələrlə, yəni, məni elə bil ki, öz etibarını qazandı, əldə elədi. Mənimlə avtomobil ilkin söhbətlərimizdə, avtomobil barəsində artıq şərtlərimizi yazdıq, qeyd elədi. Burada bütün şərtlərimiz yazılıb, yəni, daxili, bəli-bəli, müqavilə bağladıq, imzaladı. Burada bütün şərtlər yazılıb, hər şey qeyd olunub. Aham, nəqd mən ona elə bil 3474 manatı, yəni poçta, yəni ödədim. Bu da əlimdə hal-hazırda mənim çekimdir. Yəni poçta mərkəzi poçta ödəmişəm, Xətay rayonunda poçtunda. 24 manatda dövlət rüsumunu ödəmişəm. Deməli, mənimlə müqavilə şərtləri yazıldıqdan sonra, möhürləndikdən sonra mənə söz verdi ki, bəs maşını sabah artıq gəlin maşını götürün. Maşın cərmə meydançasında idi. Cərmə meydançasından maşın cərmə olduğunu bildirdi və mənə dedi ki, sən ödənişi et, mən cərmə meydançasına cərmələri sildirim, gəl maşını götür, mən buna inandım. Və belə də etdim, pulu ödədim, pulu da şəxsiyyət vəsiqəsi ilə ödədim. Yəni, hər hardasa yolda, hardasa vermədim çayxanada, hardasa. Yəni, bu qaydada Rəhmanov Valeh vəfalı oğlu məni aldatdı. 470 manat ona nağd ödədim. Nağd ödədim. Ondan sonra nə qədər ödəyəm? Və 50 azində öz ofisində verdim orada elə bil ki, 3474 manat. 70 manat amma ofisində ödədim. Ödədikdən yerdə qalan məbləği, bəli, burada vurgulanır ki, artıq 20 aylıq şərtlərlə, baxın, zəhmət olmasa, burada Premium Cars adlı ədliyənin qeydiyyatından keçmiş, bax, burada göstərilir, bəli. Bundan istifadə edərək ki, mən qanunu yolla, bunun arxasında bizim konstitusiyamız durur, bu polis buna, yəni burada artıq əsli söhbət ola bilməz. Hər şey qanunudur, yəni mən... Bundan sonra siz nə edədiniz, hara müraciət? Bundan sonra mən artıq aldanlığımı biləndən sonra 6-cı polis bölməsinə yaxınlaşdım, təhqiqatçı. Bildirdim ora ki, mən artıq dələduza rast gəlmişəm. Və dələduza rast gəldiyimi orada bildirdim. 36-cı polis bölməsinin təhqiqatçı polis mayoru Ramil İsmailov məni dindirdi. Və ilk növbədə mən 102-yə zəng vurmuşdum. Daxili İşlər Nazirinə zəng vurmuşdum. 102-nin əməkdaşında mənim işimə elə bir baxılması üçün 36-cı bölməyə yönləndirdilər. Və orada mənim işimə baxan təhqiqatçı oldu. 36-cı polis bölməsi təhqiqatçısı Ramin İsmailov. Və o məni aldadan dələduzu da çağırdı. Və həmin dələduz gəldi. Ramin İsmailov, 36-cı polis bölməsinin təhqiqatçısı Ramin İsmailov. Həmin o dələduzla üzbəüz oturaraq söhbətin aparandan sonra, onun yazılı şəkildə izahatını aldıqdan sonra məni oradan söz verərək, mənə söz verdi ki, sən narahat olma, bu artıq izahatında buyurdu ki, ayın 5-də
ayın 5-i ya maşını təqdim edəcək, ya da sənin pulunu qaytarılacaq. Qaytarılmasını mənə söz verdi. Bəli, avqustun artıq 5-inə söz verildi. O adam orada izahatında yazır. Və bundan sonra o ayın 5-i də 7-i qaytarılmadı və mən yenə də dəfələrlə müraciət elədim. Və sonradan məlum oldu ki, Ramin İsmailov mənim əleyhimə qərar verib. Yəni cinayət işin o Dələduz Rəhmanov Valeh vəfalı oğlu ilə nə söhbət elədilər, nə danışdılar, nə anlaşdılar bilmirəm. Mənim işimin elə bilici ləğv edildi və mən bunları bildikdən sonra məni razı yola saldı, elə bil. Məni yola saldıqdan sonra bilmirəm nə baş verdi, mənə hər şeyin yaxşı olacağını söz verdi. Dedi ki, hər şey yaxşı olacağına rahat olma, məni belə ərazidən uzaqlaşdırdı. Və mən bunu artıq bildikdən sonra Xətai rayonun baş prokuroru baş prokurorluğuna üz tutdum və ora müraciət elədim. Sağ olsun Sərdar İmanov, Xətai rayonun baş prokuroru sağ olsun Sərdar İmanov mənim qəbul etdi və məni dinlədi və mənim işimin başlanılmasına, cinayət işinin açılması, Rəhmanov Valeh vəfalı oğlun cinayət işinin açılmasının, başlanılmasının xahiş etdi. Bu da mənim Sərdar İmanov baş prokurorluqdan aldığım 12 dekabr 2022-ci ildə artıq mən bunu Xətai rayon baş prokurorluğundan aldığım Sərdar İmanovun bildirişidir. Xətai rayon polis bölməsinin rəisi polis polkovniki cənab İlqar Məmmədova Bakı şəhəri Xətai rayonu İsmailov, İnqilab İsmailov küçəsi ev 46 nömrəli yaşayan Soltanov Rəşad Cəmaləddin oğluna baxın, burada baş prokuror Sərdar İmanovun buyurduğu, vurguladığı vətəndaş Soltanov Rəşad Cəmaləddin oğlunun müraciəti əsasında toplanılmış material nömrəsi material üzrə Xətai rayonu polis Xətai rayon baş polisinin 36-cı polis bölməsinin təhqiqatçısı polis mayoru Ramin İsmailov tərəfindən qəbul edilmiş cinayət işinin başlanılmasının rədd edilməsinə dair 01 sentyabr 2022-ci il tarixli qərar tərəfimdən ləğv olunaraq fakta görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178-1, əslində burada 178-1 yox, 2, 178 digər, məndən başqa da bir digər neçə şəxslər var ki, onlar da zərər çəkib, onlar da Rəhmanov Valeh tərəfindən aldanılıb bir neçə şəxsə, onlarla insan düzgün iş araşdırılsa, hər şey orada var artıq. Yəni, bu aydındır. Başlanılmış, bax, 178-in birinci maddəsində, ilə başlanmış cinayət işi ibtidai istintaqın aparılmasının təşkili üçün adiyyəti üzrə sizə göndərilir. Cinayət işi üzrə tam hər tərəfli və obyektiv istintaq aparılmaqla nöqtə ibtidai istintaqın süründürməçiliyə yol verilmədən qanunla müəyyən edilmiş müddətdə yekunlaşdırılmasını təmin etməyinizi xahiş edirəm. Qərar 02 cinayət işi Soltanovun ərzə birinci ünvana. Sərdar İmanov artıq öz tapşırığım verib. Niyə görə mənim işimə baxılmır? Ruslan... Bundan sonra iş... Bundan sonra iş tapışırılıb Xətai rayonun baş polis idarəsinin müstəntiq Ruslan Sadıqova həvalə olunur mənim işim. Niyə görə mənim işimə baxılmır? Nə səbəbə görə? Bəli, bir neçə dəfə mən onun qəbulunda oldum. O, hətta məni və bir vətəndaşı aşağılayası ifadələrdən istifadə elədi. Hətta artıq əsli kəlmələrə yol verdi, ifadələrə yol verdi. Mən sadəcə sustum. Nə deyiniz? Mənə hətta Ruslan Sadıqov mənə deyir ki, siz pulu deyir verəndə bəyən, gəlib bizə məsləhət eləmişdinizmi? Dedim, xeyr. Və başqa mənə bir neçə kəlmə də ifadələrlə müraciət elədi.
Mən bu mənə deyir ki, bəs hal-hazırda deyir bu dəqiqə sən bilirsən də deyir. Adam deyir arvad alanda deyir gəlib polisə müraciət eləməlidir. Mən demək istəyirəm bu ifadələrlə, yəni bu cür danışıqlarla, yəni bu nə demək istəyir? Vətəndaş mən zərər çəkmişin işi hansısa dələcin cinayətçi qalaraq bunun mənə bir işlətdiyi ifadələrə, yəni nəyə lazım idi mənə durub bu cür ifadələr? Aldanan şəxs barəsində deyir tutulacaq, mən narahat olmayın. Elə bu yaxınlarda tutulacaq. Artıq mən onun bir neçə işin təsdiq eləmişəm, artıq aformat eləmişəm. Sizdən başqa digər neçə şəxslər də var. Yəni onu şəxsən özü mənə vurguladı ki, sən tək deyilsən, səndən başqa digər neçə şəxslər də var ki, onların da cinayət üçün artıq mən yazmışam, yazılı surətdə aformat eləmişəm, yəni sistemə köçürmüşəm, artıq ona cinayət işi açılacaq. Və bir də 178.1 yox, mən istəyirəm 178.2 ya 3 maddəsi ilədir, onu mən həbs edəcəm. Və dəfələrlə də əlaqə saxlayıram, məni hər dəfə olduğu kimi, yəni necə deyim, ərazidən uzaqlaşdırmağa cəhd edir. Və mən neçə dəfələrlə olub əlaqə saxlamışam, hətta mən bir gün dedim ki, ya, çox uzanır, dedim bəs xahiş edirəm bu məsələnin süründürməçiliyə yol verilmədən. Xahiş olunub burada, sizə müraciət olunub. Amma mənə dedi ki, mənim müraciətimdə, mənə dedi ki, uşaqdır bəyəm, gedim onu əlindən tutum. Mən də ona vurguladım ki, bəs siz tuta bilməyəndən sonra, bəs mən necə edim, nə edim, bəs hara müraciət elədim. Hətta mənə son sözü də o oldu ki, get dedi, hara müraciət eləmək istəyirsən, get müraciət elə, ürəyim hara istəyir, get müraciət elə. Mən də buradan müraciət eləm. Azərbaycan Respublikasının Daxili İşlər Naziri Cənab Vilayət Eyvazova burdan səslənirəm. Xahiş edirəm mənim işimə baxılmasında mənə dəstək olasınız. Çox xahiş edirəm. Yəni xahişim, tələbim bundan ibarətdir ki, mənim işimə baxılsın.